Riyaziyat Herkes Tüm kanalında si salamlayıram. İspat mevzusu devam edirik. Pifagor teoremi. Gəlin birinci yadımıza salaq ki Pifagor eramızdan əvvəl yaşayıb. Eramızdan əvvəl riyazi simbolika yox idi. Elə bir simbolika A kvadrat, B kvadrat, C kvadrat yox idi. Və nəyinsə kvadratını göstərmək üçün nə edirdilər? Məsələn, 5-in kvadratı nə idi? Uzunluğu 5-ə bərabər olan parçanın üzərində kvadrat qururdular. Bunun uzunluğu 5 isə kvadratı qurdun, oldu 5-in kvadratı. Yəni nəyi göstərirdilər? Yəni 5-in kvadratı dedikdə bu fiqurun sahəsi başa düşülür. Həqiqətən 5-in kvadratı neçə idi? 25. Bu fiqurun sahəsi neçədir? O da 25. O vaxtı müxtəsər vurma düsturları bəlli idi. Bəs necə yazırdılar müxtəsər vurma düsturlarını? Məsələn, A üstə gəl B-nin kvadratı, indi biz belə yazırıq. A kvadrat üstə gəl 2AB üstə gəl B kvadrat. Eləmi? Bəs onlar necə yazırdı? Deyək ki, uzunluğu A plus B-yə bərabər olan bir parça var. Onun kvadratı deyəndə nə qururdular? Bunun üzərində bir kvadrat qururdular. Deyək ki, buradan buracan A-dır, buradan buracan da nədir? B-dir. Deyək ki, buradan buracan A-dır, yerdə qalanı B-dir. Gəlin, mən bunu hissələrə bölüm. Hissələrə bölsək, tələbə nə görər? Deyək ki, bax, buradakı fiqurun sahəsi nədir? Burası da B-dir, burası da B-dir. Bizim dildə B kvadrat. Bunun burası nədir? A-dır, burası da A-dır. Bizim dildə A kvadrat. Burada, burası A-dır, burası B-dir. Bizim dilə gəlsən, A-B. Bəs bu, burası A-dır, burası B-dir. Biz də dildə yazsaq, A-B. Görün nə? A plus B-nin kvadratı nəyə bərabərdir? A-nın kvadratı, B-nin kvadratı və 2 dənə AB. Bax, belə göstərirlər bu sistem olsun. İndi keçək Pifagor teoreminə və onun ispatına. Pifagor nə demişdi? Pifagor deyib ki, düz bucaqlı üç bucağın katetləri üzərində qurulan kvadratların sahələri cəmi hipotenuz üzərində qurulacaq kvadratın sahəsinə bərabərdir. Gözünü. Katetlər üzərində qurulan kvadratların sahələri cəmi hipotenuz üzərində qurulan kvadratın sahəsinə bərabərdir. Məhz belə deyiblər. Siz də deyərsiniz ki, aman Allah, biz belə keçməmişik. Biz nə keçmişik? A kvadrat üstə gəl B kvadrat bərabər nə? C kvadrat. Göstərək ki, eyni anlayışdır. Deyək, bu katet A-dır. Bu katet B-dir, bu da bizdə nədir? Hipotenuzdur, C-dir. Biz nə deyirdik? Dedik ki, katetlər üzərində qurulan kvadratların sahələri cəmi hipotenuz üzərində qurulan kvadratın sahəsinə bərabərdir. Yəni, S1 üstə gəl S2 bərabərdir nəyə? S3-ə. S1 nədir? A-nın kvadratı. S2 nədir? B-nin kvadratı. S3 nədir? S-nin kvadratı. Gördüyünüz kimi, müasir dildə belə deyirik. Amma məhz Pifagorun öz dilindən, yəni aydındır ki, öz dilində Azərbaycanca deməyib, Yunanca deyib. Tərcüməsi Azərbaycan dilindən belə idi. İndi, bu teoremi bəs necə ispat eləməli? Aydındır ki, Pifagor bunu ispat eləmək üçün sahələrdən istifadə eləməli idi. Niyə? Çünki onların dilində təkcə sahələr var idi. Riyazi simbolika yox idi. Biz də sahələrdən istifadə edib bu məsələni həll edək.
Yine de tərəfi A plus B olan bir kvadrat kuraq. Bir kvadrat kuruq ki, bu kvadratın tərəfi A plus B olsun. Bak, bura A olsun, buradan bura deyək, buradan bura B olsun. Bu hamısı A, buradan bura B. Buradan bura A, buradan bura B. A plus B, A plus B. Gəlin, buradan bura A, bura B. Buradan bura A, bura B. Qurduq. Hə, açıq sola yazmaq olar mı bunu? Əlbəttə ki, olar. Yəni, Pifagorun özün ispatını qəbul edə biləcək qədər möhtəşəm insan ümid eləmək yoxdur. Götürdük A, B və s. veləxir. Böldük. Bunları üst bucaqlara bölək. Görürsünüzsə bizim 4 dənə kongruent üst bucağımız var. Haradan bilirik? TBT əlamətinə görə bunlar kongruentdir. Tərəfləri AB-dir. Bucaqları da 90-dır. İki tərəf və onlar arasında qalan bucağa əsasən bu üst fiqur kongruentdir. Və bunların tərəfləri nədir? S-dir və asanlıqla göstərilir ki, bu bucaqlar da neçədir? 90-dır. Onda bir tərəfdən kvadratın sahəsi nəyə bərabərdir? Bir tərəfdən. A plus B-nin kvadratına. Tərəf A plus B-dir. Sahə A plus B-nin kvadratıdır. Digər tərəfdən gəlin biz hissələrlə baxaq. Bu hissənin sahəsi nədir? Üç bucağın sahəsi katetlərin hasilinin yarısıdır. Neçə dənə belə fiqur var burada? 4 dənə. 4 dənə 2-də 1 AB-m var. 1 dənə də böyük kvadratım var. Bu kvadratın sahəsi nəyə bərabərdir? S-nin kvadratı. Onda gəlin biz bunu açaq. Yoxsa sən məsturu. A kvadrat 2AB B kvadrat bərabərdir. Bunu vurub açsaz. 2AB üstə gəl S kvadrat. Getdi 2AB-lər. Getdi. Qaldı nə? A kvadrat üstə gəl B kvadrat bərabərdir S kvadrat. Gördüyünüz kimi Pifagor teoremi ispat olundu.